Salam gənclər, musiqinin dini, dili, irqi yoxdur deyirlər. Bəzən musiqinin səhnəsi də olmur. Biz eləmaqlar olaraq küçəni özünə səhnə eləyən, sənətini eləməz küçədə icra eləyən gənc musiqiçilərlə tanış olacağıq. Dostlar, Cavan Gənclər Hərəkatının təşkilatçılığı ilə keçirilən küçə musiqiçiləri gecəsinin hazırda koordinatoru və layihə menecerləri bizimlə bir yerdədir. Yunis, istərdik siz biraz danışasınız layihə ilə bağlı. Bəli, qeyd edim ki, musiqi sərhədləri tanımır. Bu, universal ünsiyyət vasitəsidir və hansı ocaqdan yarandığı da bir o qədər vacib deyil. Bu, konservatoriyadır, yaxud küçə. Ayrı mövzudur ki, küçə musiqiçilərinin konservatoriya musiqiçiləri qədər iri publikaya çıxış imkanı, səhnə imkanı bərabərdimi? Bunu müzakirə edə bilərik. Bu səbəbdən də mən küçə musiqiçilərimizə diqqəti cəlb etmək istəyirəm. Onları səhnədə insanların qarşısında keyfiyyətli səs imkanları ilə insanlara öz emosiyalarını, hisslərini çatdırmaq imkanı yaratmışıq. Həm də insanların küçə musiqiçilərinə münasibətlərini də test etmiş olduq. Münasibət çox yaxşı oldu. Hətta izləyicilər üçün yer qıtlığı da yarandı. Elə bu səbəbdən də analoji qaydada yenidən musiqi festivalı təşkil etmək niyyətindəyik. Eyni qaydada küçə musiqiçiləri ilə birgə daha geniş miqyasda festival olacaq. Hazırda isə bu layihədə iştirak edən musiqiçilərimizə təşəbbüsə qoşulduqlarına görə təşəkkür edirəm. Həmçinin məkan sahibinə bizə bu imkanı yaratdığına görə öz təşəkkürümü bildirirəm. Eşən, bəs tədbirin təşkilatçıları ilə bağlı nə deyə bilərsiniz? Mən də hər salamlayıram. Təşkilatçılıqla bağlı əsas məsələlər bunun ibarətdir ki, Cavan Gənclər Hərəkatının təşkilatçılığı ilə keçirilir tədbir. Eyni zamanda tədbirə maliyyə dəstəyi Azərbaycan Respublikasının Gənclər Fondu tərəfindən göstərilmişdir. Həmçinin Flora Hostel-də bizə ev sahibliyi etdi və buna görə də bizim tərəfdaşlarımıza təşəkkür edirik. Və düşünürük ki, bu tərəfdaşlarımız davamlı olacaq. Bizdə təşkilat olaraq əsas maliyyə dəstəkçimiz, əsas donor təşkilat Gənclər Fondudur və Gənclər Fondu bizim layihələrimizdə əsas maliyyə tərəfdaşı rolunu oynayır. Bundan sonraki layihələrimizdə də biz düşünürük ki, belə olacaq. Bundan əlavə Flora Hostelində bağlı bir neçə layihələrimiz var. Tək tərəfdaşlar bundan bitmir. Digər təşkilatlar və qurumlar var ki, onlarla da birlikdə bizim böyük layihələrimiz olacaq. Bu da ki, olduqca gənclərimizə məlumat verəcək bundan bağlı. Bəs Eşən, bizim ümumiyyətlə Cavan Gənclər Hərəkatının fəaliyyət istiqaməti maraqlıdır və bu xüsusda, bu istiqamətdə, yəni gəncləri maraqlandıran layihələrin yenidən planlaşdırılması gözlənilir. Cavan Gənclər Hərəkatı olaraq 2017-ci ildən etibarən fəaliyyətə başlayıb və təşkilat tərəfindən bir neçə böyük layihələr həyata keçirilib. Bunlardan misal olaraq biz Yayfest adlı tədbiri deyə bilərik ki, Yayfest gənclərin hər birini demək olar ki, maraqlandıran bir festivaldır. 2 il artıq keçirilib, 2019-cu ildə və pandemiya imkan vermədiyi üçün 2020-ci ildə olmadı və 2021-ci ildə də 1 aylıq müddətdə 5 həftədən ibarət keçirildi. Və növbəti ildə də, bu ildə də əgər pandemiya imkan verərsə, yenidən keçirməyi planlaşdırılır və daha geniş auditoriyada daha çox gəncə əhatə etməklə. Buna əlavə də bizim təşkilat gənclərin maraq dairələrini dəstəkləməyə çalışır. Biz sorğular vasitəsilə, müxtəlif paylaşımlar vasitəsilə onların maraq dairələrini öyrənirik və çalışırıq ki, onların maraq dairəsində olan tədbirlər həyata keçirək. Bununla da bitmir. Təşkilatımız tərəfindən yaxın günlərdə üzvlük proqramına qeydiyyat elan olunub və Cavanın üzvləri təşkilata qoşulmaqla həm beynəlxalq layihələrdə ölkəmizi və təşkilatı təmsil etmək hüququ qazanırlar, həm müxtəlif onlara maraqlı olan şəhərin müxtəlif əyləncə mərkəzlərində müxtəlif kitab mağazaları ola bilər, geyim mağazaları ola bilər, müxtəlif əyləncə mərkəzləri, restoranlar. Bunlarda endirimlər əldə edə biləcəklər. Buna əlavə də ki, üzvlük proqramına qoşulan gənclərimiz təşkilatın təşkil etdiyi tədbirlərdə digərlərinə nisbətdə daha çox iştirak şansı əldə edirlər. Düşünürəm ki, cavanlar bu fürsəti dəyərləndirməlidirlər və təşkilatımızın sosial media hesabları vasitəsindən bizə müraciət edərək üzvlük proqramına qoşulub bunlardan faydalana bilərlər və əsas məsələni də qeyd edim ki, üzvlük proqramı tam ödənişsiz. Heç bir ödəniş tələb olunmur. 17-35 yaş arası gənclər üzvlük proqramına qoşula bilərlər. İncəsənətdən danışdıq, rəqsdən danışdıq, əyləncədən danışdıq. Bəs görəsən, Cavanın gələcək fəaliyyətindəki o planında sadəcə əyləncə mi var? Təbii ki, xeyir. Biz əyləncə ilə birlikdə həm də öyrənməyi də sevirik. Öyrənməyi də istəyirik ki, gənclərimiz öyrənsinlər. Və belə bir deviz altında çıxış eləməyə çalışırıq ki, əylənərək öyrənmək. Bizim bununla bağlı xüsusi təlimlərimiz olacaq və bu xüsusi təlimlərdə biz çalışdığımız qədər artıq şablonlaşmış təlimləri deyil, fərqli bir təlimlər həyata keçirməyə
çalışacağıq. Bizdə fərqli peşə yönümlü təlimlər ola bilər. Bununla bağlı hazırda bizdə əməkdaşlarımız çalışırlar və yaxın günlərdə artıq elan olunacaq ki, müxtəlif təlimlər olacaq və təlimlərdən də əlavə qeyd etdiyimiz kimi müxtəlif tədbirlər var ki, bu tədbirlərin məqsədi sırf əyləncədən əlavə olaraq istər şəbəkələşmə ola bilər, istər nələrsə öyrətmək ola bilər ki, yəni belə deyək də sırf əyləncəyə yekunlaşmırıq. Əyləncə sadəcə bizim tədbirlərimizin bir hissəsidir. İstənilən bir tədbirimizdə əyləncə olmalıdır. Bəli. Həm bu komanda daxili motivasiya üçün, həm də tədbirdə iştirak edən şəxslərin motivasiyası üçün lazımdır. Ona görə də biz əsas pozitiv görünməyə çalışırıq və eləyik də əslində sadəcə olaraq bunun əlavə həm də öyrətməyə də marağımız var, öyrənməyə də marağımız var. Çünki biz həm öyrətmək istəyirik, həm öyrənmək istəyirik, həm də onların bir yerdə əylənmək istəyirik. Az öncə tədbirlərdən, təlimlərdən danışdıq. Bəlkə bu fəaliyyət istiqamətinizdəki planları biraz spesifikləşdirək. Var, məsələn, bizi yaxın günlərdə hansı layihə gözləyir? Fəaliyyət istiqamətlərimizlə bağlı bayaq Yunus bəy də bildirdi. Urban Fest artıq keçirilib bir dəfə və bu yaxın müddət ərzində Urban Festin yenidən keçirilməsi planlaşdırılır və biz planlaşdırırıq ki, artıq bunu tək Bakı şəhərində yox, hər hansısa bir regionumuzda da eləmək olar. Buna əlavə sağlam həyat təbliği, həyat tərzinin təbliği ilə bağlı da müxtəlif layihələr düşünürük və musiqi ilə bağlı, incəsənətlə bağlı tədbirlərimiz yenə də davamlı şəkildə olacaq. Belə deyək də, tədbirlərimiz, fikirlərimiz çoxdur və biz sadəcə çalışırıq ki, fikirlərimizi, ideyalarımızı artıq bir layihə formatına çevirək və layihələr də olanda artıq əvvəlcədən belə deyək də, məlumat verəcəyik ki, və buna görə də biz məsləhət görürük ki, ən yaxşı olar ki, gənclərimiz və digər ümumiyyətlə siz də həmçinin bizi sosial mediada izləsəniz daha yaxşı olar ki, sosial media vasitəsilə bizim layihələrdə müraciət edə bilərlər, orada iştirak edə bilərlər və həmçinin bu mediada, belə deyək də, biz əsas çalışırıq ki, tədbirimizdə iştirak eləməyən insanlar sonradan baxanda desinlər ki, kaş iştirak eləyərdim və bu kaşlar olmamaq üçün əvvəlcədən izləmək lazımdır ki, müraciət edib layihədə iştirak edə bilsinlər. Yəni, təşəkkür edirik dəyərli məlumatlar üçün sizə də və gələcək fəaliyyətinizdə uğurlar arzulayırıq. Çox sağ olun. Biz də sizə təşəkkür edirik. Çox sağ olun ki, bizim layihəmizə bizə də yer ayırdınız. Təşəkkürlər. 19-cu əsrdən etibarən Amerikada çoxalan küçə musiqiçiləri bununla da küçə musiqisi dəbi yaradırlar. Bu dəb zamanla Bakı şəhərində də öz əksini tapır. Bəs görəsən, bizim maqlar küçə musiqisini bəyənirlərmi? Küçə musiqilərini bəyənirsin? Əlbəttə ki, bəyənirəm. Səbəbi? Hər hansı bir istedadlı insanın özünü göstərməsi daha maraqlıdır. Küçə musiqilərini belə bəyənirəm ki, insanlar boş vaxtlarında hava almağa çıxdıqlarında, məsələn, o musiqi onlara motivasiya olur. Qulağıma xoş gəlmir. Düzdür, hər kəs öz çörəyinin peşindədir, amma daha bərk, daha eholu olduğu üçün yeraltı keçidlərdə şəxsən mənim qulağıma çox təsir edir. İnsanların ruhunu şad edir, yəni onların əziyyəti, onların o musiqiyə sevgisi daha da necə deyim, kəşk yəni ətrafımızda hər kəsin musiqiyə sevgisi ola. Xeyr, mənə xitab eləmədiyini düşünürəm və ona görə də ən çox hip-hop, rap tarzı, yəni rapləri üstünlük verirəm. Yeni tərz musiqilər ifa edirlər. Yəni, toy musiqilərindən yaxşıdır mənə görə. Mənə gəlir ki, səsləri yoxdur, sadəcə olaraq yeraltı keçidinin exosundan onlar istifadə edir. Gənclərdə həvəs var, potensial var, güclü səsli insanlar da var, amma icazə, şərait, necə istəyirəm, o mühit hal-hazırda yoxdur. Yəni, qoymurlar gənclər özləri, göstərsinlər, nümayiş elətdirsinlər. Dünyada Oscar və Grammy kimi dəyərli mükafatlar alan, milyonlarca albomları satılan, bugün konsertlərinə bilet tapılmayan bir çox əfsanəvi musiqiçilərin yetişməsinə məhz küçələrdə ifa olunan mahnılar təkan verib. Deməli, küçə musiqisi əslində bir sənətdir. Elrin Cavanın təşkil etdiyi küçə musiqiçiləri gecəsində siz də iştirak etmişsiniz. İstərdik ki, ən birinci bu layihə haqqında təsiratlarınızı öyrənək. Çox gözəl keçdi açığı, belə gözləmirdim. Amma nəyəsə bir də gördük, burada insanlar çoxaldı. Maraqlı oldu, xoşuma gəldi. Burdan çox sağ ol deyirəm. Hər bir kəsinə əziyyət çəkdiyinə görə olar. Hamısına çox sağ ol deyirəm. Cavan təşkilatına, hətta bizə bu küçədə işləmək üçün şərait yaradan Bakı Turizm Agentliyinə bu təşəkkürümü bildirirəm. Bəs gənclərin sizə olan marağı necə qiymətləndirirsiniz? Çox yaxşı qiymətləndirirəm. Ki, istəyirəm hətta bundan da artıq olsun. Və buna bizim gördüyümüz işlə maraqlanan gənclər istəyirəm buna da yönəlsinlər, buna da can atsınlar, özlərində bir şeyin olmağını kəşf eləsinlər. Başqa pis şeylərdən uzaq olsunlar. Səhv etmirəmsə, siz musiqiyə həvəskar şəkildə yanaşırsınız. Bir həvəskar yanaşan gənc üçün sizcə niyə bu qədər sevildiniz? Bəli, həvəskar yanaşıram.
Həvəskar olanda məncə daha səmimi olur, daha səmimi qarşılayırlar bizləri. Çünki biri var, siz nəyəsə öyrənirsiniz, bunu öyrəndiyiniz formada, öyrəndiyiniz çərçivədə edirsiniz. Yəni, əzbərləmiş kimi bir şey edirsiniz. Müəyyən qaydalar, qanunlar arasında. Amma həvəskar olanda sənin içindən gəlir, sən səmimisən, içində olan bir şeyi... Səndə gizli olan bir şey, onu istəyirsən insanlara ötürəsən, onu istəyirsən böyük bir insanlar görürsün, sənin buna qadir olduğu. Və çalışırsan, bunu eləyirsən, qarşı tərəfdən də bu səmimi yaranır, o səmimiyyəti hiss edirlər, gözəl də qarşılayırlar. Bəs indiki tərzinizə uyğun olaraq, kimi özünüzə kumir görürsünüz, kimi qibdə edirsiniz? Hal-hazırda xarici vətəndaşlar var, xanımdırlar, iki xanımdırlar, Geoli Asiya. Onlar həm DJ-li ilə məşğuldurlar, həm musiqi alətləri falan. Onlara çox böyük hörmətim var, çox gözəl konsertlər falan. Onlar hətta özüm də istəyirəm ki, elə bir şərait yaradım özüm üçün. Ümid edirik ki, yaranar. 100% ki, yaranacaq. Bizə maraqlıdır ki, küçə musiqisi ilə məşğul olan insanların gəliri hardan gəlir? Deyildiyi kimi, küçə sənətçinin gəliri ilk başda olaraq küçə sənətindən gəlir, yəni küçədən gəlir. Amma yavaş-yavaş bəzi bir restoranlar falan getdikcə artır. Bu mənim öz inkişafım, mənim öz nə istəməyimdən asılıdır. Mən istəsəm küçədə, bəli küçədə qazanacağam. İstəsəm başqa bir yerdə, yəni istəsəm konsert, bəli konsertdən qazanacağam. Mənim istəyimlə bağlıdır. Amma söhbət küçə sənətinə gedirsə, bəli küçə sənəti küçədən pul qazanır. Elrein, bəs siz küçədə musiqi ifa edərkən gənclərin, qocaların, ümumiyyətlə insanların münasibəti sizə necə idi? İlk başlarda başlayanda çox pis idi. Bizə dilənçi deyirdilər, yazıq deyirdilər. Yəni niyə elə deyirdilər bilmirdim. Zaman keçdikcə artıq bunu qəbul etməyə başladılar. Ki gördülər ki, bu çoxalır və daha yaxşıdır, daha yaxşı musiqilər səslənir. Küçədə mahnı ifa edərkən başınıza gələn ən maraqlı hadisə nə olub? Ən maraqlı hadisə uşaqların gəlib mənim pul qoyduğum qabı, qapağımı bağlayıb qaçması. Və yaxud kiminsə, hər hansı bir yaşlı təbəqəli insanlar gəlir mənimlə bayağı mahnılar. Yaşlı təbəqə də olmur, bəzən şey olur, cavan uşaqlar falan da olur. Bayağı mahnılar istəyirlər, mən də bunu ifa eləmək istəmirəm. Bunu eləyəndə mənə deyirlər özümü dartırsan, egolsan. Niyə? Yəni, mən bunu eləmək istəmirəm. Mən istəyirəm sənə düzgün musiqini çatdırım. Ümumiyyətlə, indiki musiqilərimizdə bilirsiniz ki, müəyyən dərəcədə problemlər, qüsurlar var. Bəs sizcə bunları necə aradan qaldırmaq olar? Ümumiyyətlə, buna münasibətiniz necədir? Yəni, pis musiqiyə münasibətim çox güman ki, pisdir. Bunu aradan qaldırmaq sadəcə, məncə, efirlərdən çox şey asılıdır. Təbliğatdan çox şey asılıdır. Bəs nəyi təbliğ etməliyik? Məncə, efirlərdən falan biraz yaşlı insanları götürmək lazımdır. Biraz, necə deyim, el dili ilə desək, manısları götürmək lazımdır. Bilirsiniz nə qədər gənclər var, doğrudan da özləri yaradan gənclər var, özləri bir musiqi yaradan, gözəl bir, fərqli bir şeylər yaradan gənclər var. İstər bu musiqi olsun, istər rəsim olsun, istər aktyorluq olsun, aktrisalıq olsun, heç bir fərqi yoxdur, aparıcısı olsun. İstedadlı gənclərə yol açmaq lazımdır. Gənc axtarmaq lazımdır. Bir gənc olaraq bizi izləyən müasir Azərbaycan gənclərinə nə demək istəyərdiniz? Gözəl. Buradan gənclərə səslənmək istəyirəm ki, pis şeylərdən kənar olsunlar, hal-hazırda gündəmdə olan narkotikadan uzaq olsunlar. Yəni, həyatda bunlarla daha maraqlı bir şeylər var. Yəni, istəsəz, daha gözəl şeylər eləyə bilərsiniz. Necə ki, mən seçdim bunu. Mənim heç bir təhsilim yoxdur. Həyatımda çox çətin bir şeylər baş verməyinə baxmayaraq, mən ruhdan düşmədim, özüm ayağa qalxmağa başladım. Və nəyəsə nail oldum ki, gəlib indi hal-hazırda sizə müsahibə verirəm. Çox sağ olun deyirəm hal-hazırda sizə də, Zavani Təşkilatına da, Bakı Turizm Agentliyinə də təşəkkürümü bildirirəm ki, bizi gördülər, bizi seçdilər, küçə sənətinə icazə verdilər ki, rahat işimizi görə bilək. Bu qədər, çox sağ olun. Səmimi və maraqlı fikirləriniz üçün biz də təşəkkür edirik. Çox sağ olun. Yine seni sevmekten başka hiçbir şey yapmadım bugün. En iyi konu çaldı telefonlarım, boş ver bakmadım bugün. Ne gazete okudum ne de bir haber, derdi sakladım bugün. Kaç öpücük olmuş inanamazsın, aşkı hesapladım bugün. Dün geceyle ta üç ay bir gün. Geceyle ta üç ay bir gün. Ben dünyanın en büyük aşığı olabilirim. Ben koynunda yüz sene bin
sene durabilirim. Ben Leyla'yı, Mecnun'u, Ferhat'ı, Aslı'yı, Kerim'i bilmem ama Bağdat'ı iki gözüm kapalı bulabilirim. Ben dünyanın en büyük aşığı olabilirim. Ben koynumda 100 sene, 1000 sene durabilirim. Ben Leyla'yı, Mecnun'u, Ferhat'ı, Aslı'yı, Kerim'i bilmem ama Bağdat'ı iki gözüm kapalı bulabilirim. Bağdat'ı iki gözüm kapalı bulabilirim. Əlsəfa, təşəkkür edirik mahnı üçün. Mən bir şeyə fikir verdim ki, hazırda hava çox soyuqdur. Siz də elə küçə musiqiçiləri, biz də bugün küçə musiqiçilərindən danışırıq. Maraqlı görəsən, qışda, küçədə musiqi ifadələmək nə qədər çətindir və çətin olmana baxmayaraq hələ də davam edirsiniz. Yəqin ki, çox sevirsiniz. Düzdür. Sevdiyimiz üçün bu işləri, yəni tək mən yox, bütün yəni uşaqlarda hamımız. Sadəcə olaraq məsələ burasındadır ki, məsəl üçün isti havalarda müddət olaraq, məsəl üçün, yarım saat, 40 dəqiqə, 1 saat dayanmadan ifa edirdiksə, soyuq havalarda, məsəl üçün, avtomatik olaraq dincəlirsiniz. Dincələdiyiniz, biraz aralar çox olur. Məsəl üçün, 10 dəqiqə, 15 dəqiqə işləyəndən sonra ya çay fasiləsinə çıxırıq, ya kofi içirik, yəni isinməyimiz üçün sırf. Az öncə qonaqlarımız da vurguladı, Cavan Gəncə Hərəkatının təşkilatçılığıyla keçirilən küçə musiqiçiləri ilə bağlı layihədə, tədbirdə siz də iştirak elədiniz. Bu məkandaydı, mümkündəyik. Biraz təəssüratlarınızdan danışın, necə oldu, necə keçdi? Əslində gözləyirdik, necə gözləyirdik? Gözləntimiz yox idi, gözləntini dedilər və biz də bilirdik ki, bəzi kütlə olacaq, çox olacaq kütlə. Amma həqiqətən o qədər gözləmirdik, yəni bir şey ki, ayaq üstə qulaq asanlar da var idi, qapının ağzında qulaq asanlar da var idi. Çox yaxşı idi, çox gözəl idi. Yəni ilk səfər üçün möhtəşəm idi məncə. Bəs həmin gecədən sonra sizi tanıyan insanlarda, sizə olan münasibətdə biraz fərqlilik hiss edirsiniz? Fərqlilik öz ətrafımda heç bir fərqlilik olmadı. Çünki ətrafımızda olan hər bir musiqiçilər, dostlar, tanışlar hamısı bizim qabağa getməyimizi istəyirlər. Və bu da qabağa getmək üçün bir addımdır da, bir başlanğıcdır. Hamı bir yerdən başlamalıdır. Sadəcə olaraq belə bir şey var idi ki, Instagramda 100 nəfər follow olmuşdu o qədər. Yəni 100 dinləyici. Bəli, 100 dinləyici. Bəs onlar içərisində sizə iş təklif edənlər falan oldu? Onların içərisində olmadı, amma burada çəkdiyimiz videonu görüb iş təklif edən olmuşdu. Bəhrəsində hal-hazırda da görürük. İşdən danışmışkən, həm kafe restoranlarda fəaliyyət göstərsiniz, həm də elə məhz küçənin tən ortasında. Yəqin ki küçə daha çətindir. Amma küçənin hava-havası da biraz başqadır. Bəli, küçə nə mənada çətindir, belə deyək. Restoran çox rahatdır. Yəni musiqi dilində desək, restoranda fa diyez oxuyuruqsa, küçədə oxuyanda yəni 3-4 not biraz yuxarıdan oxuyuruq ki, səsimiz çox camaata çatsın. Həm zil olsun, çünki bizim millətdə belə bir şey var ki, səsi çox çıxana pul atırlar, yaxşı çıxana yox. Küçədə olduğunuza görə, müəyyən hava şəraitinə görə də əminəm ki, səhhətinizdə də müəyyən problemlər yaranır. Olur, məsəl üçün yay aylarında küçədə işləyəndə yəni həqiqətən bir gün belə buraxmadan işləyirik. Amma qışda məsəl üçün olur, işləyəndə biraz xəstəlik olur, ya burun tutulması, qrip, boğaz ağrısı, səs tellərinə çox yük düşür. Çünki küçədə oxuyanda külək bu havalarda çox olur. Amma yayda olmur, düz olur, adam rahat olur. Amma bu havalarda olur, məsəl üçün həftənin 5 günü işləyiriksə, 2 günü maksimum dincəlməliyik. Aha. Bəs ümumiyyətlə maraqlıdır görəsən, küçədə mahnı ifa eləyəndə, yəqin ki, hər yerdə maraqlı hadisələrlə rastlaşırsınız, insanlar nə qədər varsa orada hadisələr var, amma ən maraqlısını bizlə bölüşsəz hansı olardı? Dünən, yox sırağa gün biri başımıza gəlmişdi, qoca bir yaşlı bir dayı idi, biz mahnı oxuyurduq, gəldi bizə, yəni bizlə bir yerdə oxumaq istədi. Oxudu da, adamın Allahı var, oxudu da, həqiqətən oxuyurdu dayı. Hansı mahnı nə? Hansı mahnı? Küçələrə su səpmişəm idi deyəsən. Nə gözəl. Hə, onu oxuyurdu. O bizə qəribə gəlir. Qeyd elədiniz ki, hər hansı bir müğənni də yaxınlaşa bilər. Bəs sizə hansı müğənnilər yaxınlaşır? Yaxınlaşıblar, bəli. Hamımızın tanıdığı Günel Zeynalova yaxınlaşıb. Azəri qızı Günel, hansı ki bizi öz Instagram səhifəsində də paylaşmışdı. Eyüb Yaqubov yaxınlaşıb, Röyə yaxınlaşıb. Bəs ümumiyyətlə küçə musiqiçilərinin qazanc yeri bilinir ki, küçədən keçən o piyadalardan, Bakı sakinlərindən gəlir. Bu qazanc yəni sizi belə deyim, maddi tələbatınıza yetir? Belə deyim, küçədə işləmək yəni qazanc olaraq həqiqətən loteriyadır. Yəni məsəl üçün ola bilər gün boyu
məsəl üçün, həqiqətən pulumuz olmadan gəlib işimizə başlayırsa, saatımıza. Məsəl üçün, 4-dən 7-yə işləyirsiniz. Saatınız bitənə qədər baxırsınız ki, məsəl üçün, bitməyən artıq 10 dəqiqə, 15 dəqiqə qalır. Baxırsınız ki, qabda pul yoxdur. Amma elə bir şey olur ki, o qabda olur. Elə o son 10 dəqiqədə belə də olur. Son 10 dəqiqədə belə də olur. Amma elə bir şey olur ki, məsəl üçün, küçədə biz işləmişik 2 saat yarıma, yəni 350 manat. Hə, 2 saat 350. Günə bir insanın bir aylıq maaşıdır təxminən. 350 manat işlədiyim olub mənim gündə məsələn. Amma gəlsən səhərsi gün həmin vaxtda, həmin yerdə, həmin saatda işləyirsən 4 manat 50 qəpik. Yəni hal-hazırda mən sahilin keçisində işləyirəm və çox məmnunam. Yəni işlədiyim yerdən. Ən azından böyüdü, genişdir, adamın ürəyi sıxılmır. Bayaq qeyd elədiniz ki, bu bir lotereyadır. Biz deyə bilərik ki, qabiliyyətdən daha çox şans önəmlidir. Çox rahat şəkildə deyə bilərik onu. Yəni, çünki bayaq da qeyd elədiyim kimi, yəni, həqiqətən bilmək olmur. Yəni, məsəl üçün, normalda soyuq olan havalarda, küləkli havalarda öz dilimizdə deyək, iş zəif olur. Yəni, musiqi sərinində iş zəif olur. Amma elə bir, yəni, elə çarxı fələ yerə fırlanır ki, həmin gün yəni, işin qutarmaqına 10 dəqiqə, 5 dəqiqə qalmış. Ürə bilirsən də, bu sənin ürə axırıncı işləməklərində, axırıncı mahallarında, axırıncı oxumağındır. Yəni, onda elə bir hadisə baş verir ki, yəni, həqiqətən çox olur və durub çıxıb gedirsən. Soyuq deyə qazan, necə eləyəcək? Əlsəfə, bəs marağıdır ki, gənc musiqiçi olaraq gələcək planlarınız hansı istiqamətdədir musiqi sahəsində? Belə deyim, musiqi sahəsində inşallah planlarımız var. Hansı ki, yeni mahnılar işləmək istəyirik, yazmaq istəyirik, yazdıqlarımız da var. Studiya şəraitində də onları hazırlamaq və klip olaraq izləyicilərə belə deyim, təqdim eləmək istəyirik. Əgər xahiş etsək, soyuğa baxmayaraq bizim üçün yenə bir musiqi ifadə bilərsiniz? Okey. İnoduna yenilmədən, aşıq olmadan gəl. Bu gidişin sonu kötü, qalbi kaybetmə gəl. Siyahını bırak da gəl, dərdi sil yetər. Aşka zulmedib küsməsən yetər. Şafağım kararır, daralır gecələr. Kal, gittin yerde mutlu ol. Ya da gəl, kalbimde tahta sahib ol. Senin güler yüzüne kurban bu serseri kalbim. Ama karar ver, tutamıyorum zamanı. Ama karar ver, tutamıyorum zamanı. Bəyaz keçirilən layihədə siz də iştirak etdiniz. Ümumiyyətlə, layihə ilə bağlı fikirlərinizi öyrənmək istəyərdik. Layihə gözləntimdən daha çox maraq oldu. 100-dən çox insan gəlmişdi biz dinləməyə. Hətta qapdan geri qayıdanlar oldu. Yəni, məkanda yer olmadı. Ona görə gözləntimizdən daha çox böyük maraqla qarşılandı. Bəyaz, bəs marağıdır görəsən, bir piano ifaçısı olaraq, bir piyanist olaraq gələcək hədəfləriniz, çıxış etmək istədiyiniz səhnə varmı? Çıxış etmək istədiyim səhnə əslində digər ölkələrdir. Birinci Azərbaycandan başlamaq istəyirəm təbii ki. Belə deyim, sənətimə tək davam edirəm. Daha sonra qonaq musiqiçilərlə bir yerdə bir konsert vermək istəyirəm. Amma sırf yəni, Bəyaz Ələkbərli adından tanınmaq istəyirəm. Bir növ ifaçının öz adını brendləşdirmək kimi? Bəli. Arzu edirik ki, həm Azərbaycanda, həm də xarici ölkələrdə ölkəmizi layiqincə təmsil edərsiniz. Çox sağ olun. Uğurlar sizə. Bəs sizdən ifa xahiş etsək? Aha, olar. Buyurun. O zaman buyurun.
Dostlar, bugün də buraxılışımızın sonuna gəldik. Gənclər harada, Maq orada deyib, bugün musiqinin ən təbii halı ilə tanış olduq. Deyirlər ki, küçə musiqiçiləri bir musiqi cəngavərləridir. Çünki onlar həm küçəni, həm də səhnəsizliyi döyüşə dəvət edirlər. Bizdən isə hələlik bu qədər. Sağ olun, salamat qalın. Hələlik.